Azərbaycan şəxsiyyətinə salam. Peyvəndləmə bizim üçün çox vacib məqamdır. Səbəbi sadədir. Bəlli məsələdir ki, bütün dünyada olduğu kimi Azərbaycanda da COVID-19-la çox güclü mübarizə gedir və bir qayda olaraq 3 qızıl qayda dediyimiz həmin o məqamlarçı var. 4-cüsü ona əlavə olmalıdır. Düzdür, müəyyən məqamlarda kimsə bu peyvəndləmədən yan qaçmağa çalışır, amma heç məsləhət görməzdin. Ümumiyyətlə bu peyvəndləmə ilə bağlı bir sıra məqamlar var ki, onlara biz hazırda açıqlama verə bilərik. Milli Məclis Səhiyyə Komitəsinin üzvü Sultan Məmmədov bu gün radio intervyudası və Sultan Məmmədov bu istiqamətdə danışacaq. Sultan Məmmədəm hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun, təşəkkür edirəm. Sultanım, bəlli məsələdir ki, biz məs, koronavirus, pandemiya, bütün bu terminlərin hamısı yanında peyvənd sözü nisbətən yeni oldu. Amma bizim üçün ən vacib terminlərdən biridir və Çin istehsalı olan həmin o peyvəndin üstünlüyü barədə mən danışmaq istəyərdim düz bir qayda olaraq Çin istehsalı adı gələn kimi belə bir tərəf baxırlar amma fərq fərqlığında qalır. İmmunoloqlar da məs Azərbaycan da istifadə olunan bu vaksinin inaktiv olması və orqanizm üçün təhliksizliyini iddia edirlər. Və inaktiv dedikdə ən əvvəlcə nəyi nəzərdə tuturuq və məs bu peymanla bağlı məlumatları bilmək istərdim. Öncə verilişinizə dəvət etdinizə görə sizə təşəkkürümü bildirmək istərdim. Ə çox sevindirici haldır ki, bu gün biz COVID pandemiyası ilə mübarizədən danışanda artıq 1 ildən çox bir müddətdə Azərbaycanın uğurla həyata keçirdiyi pandemiyalı mübarizə siyasətindən danışırıq və keçən ilin əvvəlində belə bu siyasət, bu strateji hazırlanan anda artıq biz hansı profilaktik addımların atılması haqqında artıq müzakirələr aparırdıq Hı -hı. və Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının qiymətləndirməsinə görə məsə o anlarda hazırladığı tədbirlər planını ən yüksək səviyyədə təqdim edən bir ölkə idi. Və həmin fəaliyyət planında məhz dediyiniz o qaydalardır. Müəyyən tədbirlərin həyata keçirilməsi ilə yanaşı, artıq peyvənd proqramı haqqında müəyyən tədbirlər nəzərdə tutulmuşdur. Və biz sevinirik ki, ə, bizim ə, hörmətli birinci vitsprezidentimiz Meyrban xanımın tapşırığı ilə məhz ən birinci peyvənd strategiyasını hazırlayan ölkələrdən biri olaraq Azərbaycan bunu beynəlxalq təşkilatlar qarşısında təqdim etmiş və onun səbəbi olaraq ilk günlərdən istehsalçı şirkətlər, inkişaf etmiş ölkələr beynəlxalq təşkilatlarla əlaqədə olaraq bu gün peyvəndi alan ən ilk ölkəl ölkələrdən biridir. Və sevinirik ki, əgər inkişaf etmiş istehsalçı şirkətlərin ölkələrində əgər bu peyvəndlər dekabr ayında başlamışdsa, yanvar ayında biz artıq bu gün uğurla deyə bilərik ki, biz artıq bu gün peyvənd proqramının ikinci mərhələsinə həyata keçiririk. Və əlbəttə peyvənd seçimi nə geldikdə əsas qarşımızda duran tələblərdən biri peyməndin effektivliyi, onun təhlükəsizliyidir. Mən hər zaman qeyd edirəm ki, peyvənd proqramı özü yalnız peyvənddən ibarət deyil. Peyvəndi gətirmək bu işin bir hissəsidir. Peyvəndin düzgün idarə olunması, peyvəndin çatdırılması, saxlanması, peyvəndin həyata keçirilməsi bunlar çox önəmli məsələlərdir və Azərbaycan hələ 90-cı illərdən peyvənd təqviminə uyğun olaraq həyata keçirdiyi immunitashtırma və profilaktika proqramına görə demək olar ki, bizim Şərqi Avropa və Orta Asiya regionunda o ilçərlərdən birindədir. Ömüd yerlərindən birini tutur. Çünki Azərbaycanda hər zaman peyvəndlə əhatə dairəsi, peyvənd proqramının düzgün idarə olunmasına görə ümumdüəziyyə təşkilatı hər zaman Azərbaycanı bir nümunə gətirirdi. Və bu gün də peyvənd seçmində əlbəttə biliriki ki, dünyada belə də çox sayda seçim yoxdur, lakin Azərbaycanın tətbiq etdiyi, seçdiyi ə, Çin istehsalı olan Sinovat peyvəndi məs həm effektivliyinə görə, həm təhlükəsizliyinə görə, həm peyvəndin idarə olunması, çatdırılması, saxlanması, vurulması qaydalarına görə, demək olar ki, o burçu peyvəndlərdən hər bir parametrə görə üstündür. Mən Ə, çox istərdim ki bu peyvəndin istehsalının Çinlə əlaqələndirilməsini bu bizdə belə bir ə, insanlarda fikir yaradır ki bunun keyfiyyəti xeyr Çin peyvəndi olan Sinovat peyvəndi ümumiyyətlə bu yaxınlarda artıq Ümumdünya Səhiyyə Təşkilatı demək olar ki ilkin olaraq onu təsdiqləyib qeydə alıb və həm effektivliyinə görə həm təhlükəsizliyinə görə belə ki ə, bizim ənənəvi dediyimiz peyvənd Yəni bizim milli peyvənd təqvimizdə 11 xəstəliyə qarşı uşaqların arasında hmm. apardığımız peyvənd özü inaktiv peyvəndlərdir. Yəni biz inaktiv peyvəndin vurulmasına hər birimiz öyrəşmişik. Hər bir insan, hər bir valideyn, hər bir ailədə bilirlər ki, bu inaktiv olunmuş peyvənd, yəni zəiflədilmiş virusa koronavirusun genləri yerdilərək insana vurulur. Hı hı. Yəni başqa bir zəiflədilmiş virus ə, koronavirus virusunun əvəzedicisi kimi insana vurulur və biz bilirik ki, o başqa bir genetik dəyişikliklər gətirib çıxarmayacaq. Biz bilirik ki, o o insanda zəiflədilmiş virus olaraq İnsan adi qaydada yoluxan zaman, onda əmələ gələn ki, təbii immunitet var, bu inaktiv və ya yəni zəiflədilmiş virus nəticəsində insanın bədənində artıq həmin virusa qarşı anticitislər əmələ gəlir. Yəni adi qaydada bunu onu bacar başa düşürük ki, biz əgər yoluxuruqsa, virus bizim bədənimizə daxil olur və bizim orqanizmimiz ona qarşı reaksiya yaradır və anticitislər əmələ gəlir. Bu halda isə bu peyvənd zəiflədilmiş virus olaraq Həmin ə, ə, koronavirus virusunun genini daxil edilərək insan bədəninə daxil olarkən ona heç bir ziyan vurmadan insanın bədənində anticitisləri əmələ gətirir ki, bu da bu gün həm ə, bütün beynəlxalq təşkilatlar tərəfindən biz bilirsiniz ki, ən böyük, ən tanınmış Lancet jurnalında, yəni son məqalədə göstərilmişdir ki, həmin bu ə, Çin peyməndinin baxmərəkü biz bilirik ki, 1-ci, 2-ci, 3-cü klinik sınaqlardan keçilmiş hansı effektivliyə malikdir. Mə sonuncu məqalədə bir daha təsdiq olunmuşdur ki, həmin peyvəndin effektivliyi 90, 95, 97 faiz dəyərlər. Yəni ümumiyyətlə beynəlxalq təcrübədə beynəlxalq təşkilatların qiymətləndirilməsinə görə 50%-dan yuxarı effektivliyi olan peyvənd artıq tətbiq olunmalıdır. Bu effektiv sayılır. Amma bizim istifadə etdiyimiz bu gün Çin istəyə salan sinovak peyvəndinin isə effektivliyi bəzi göstəricilərə görə o hədəf qruplardan hə, peyvəndin tədqiqat aparılan zaman yerindən asılaraq artıq biz bilirik ki bu 90%-dən yuxarıdır. Bu da çox böyük bir rəqəmdir və ə, mən əminəm ki bu gün artıq birinci mərhələdə keçirilən peyvənd olunmuş insanlarda həmin effektivliyi biz təcrübədə bu çünki ölkədə bu tədqiqatlar aparılır, bunu biz mütləq bunun təsdiqini alacağıq. O cünki istifadə olunan bu gün bizim istifadə etdiyimiz peyvənd peyvənd həm effektiv, həm də təhlükəsizdir. Sadəcə ona qeyd etmək istədim ki, hər ölkə o peyvəndi almaq iqtidarında deyil. Bu gün həmin o kinin istehsalatı peyvənd bir neçə ölkədə sınaqdan keçirilmiş. Bu, İndoneziyada, Braziliyada, Azərbaycan, Azərbaycanda sınaq və Türkiyədə keçirilmişdir. Həmin ölkələrə bu peyvənd verilir və Azərbaycan Azərbaycanın həyata keçirdiyi siyasət, Azərbaycan dövlətinin gücü, hörmətli prezidentimizin bu günə qədər həyata keçirdiyi siyasətin nəticəsində biz bu gün o peyvəndə alma imkanına malikik. Elə ölkələr var ki, biz hər zaman bunu qeyd edirik, indi deyil, hətta ilin sonuna belə peyvənd əldə etmək imkanı hələ sual altındadır. 92% effektiv olması barəsində məlumatlar var. 92% dedikdə de, ümumiyyətlə biz nəyə başa düşməliyik? Bəli. Yəni 92% nəyə qarşı Bəli. və yaxud 8% nədir? Bəli. Biz sadə qaydada desək, yəni Bu gün də bu gün yenə illərlə vurulan ənənəvi ki peyvəndlər var. İstər qızılca, məxmərək, polimelit, bir çox peyvəndlə biz 11 xəstəliyə qarşı bu peyvənd proqramı həyata keçirilir. Heç bir peyvənd 100%dır. Yəni 100 nəfərdən 100 ola bilər 100 nəfərə vurulmuş peyvəndin 100-ünün də 100% effektiv olsun. Amma bir rəqəm götürəndə böyük. Biz bu effektivliyi deyəndə aparılmış tədqiqatlar göstərir ki, orda 5, 6, 7, 8% peyvənd olunmuş insanlarda anticitislərin əmələ gəlməməsi mümkündür. Yəni bunun da ə, tapılma, öyrənilmə, hesablanma qaydaları var. Lakin peyment olunmuş insan mütləq qeydə alınmalımdır ki, əvvəla onun anticitizimləri əmələ gəlir, onda immunitet əmələ gəlir. Ən pis halda o həmin insan ikincidə və yoluxduğu halda belə, yəni bu hallar mövcuddur, bu hallar mümkündür. O insan həmin ə, xəstəliyi çox yüngül formada keçirəcəkdir. Yəni bunlar illər boyu Ə, digər vaksinlərin tətbiqində olan beynəlxalq bir təcrübədir ki, heç bir peyvənddə istehsalçı da baxsanız 100% effektivliyi görməsiniz. Yəni müəyyən faiz insanlarda ola bilər anticitislər olmasın. Lakin bu da o demək deyil ki, o insan ümumiyyətlə sığortalanmayıb və ya onda bir immunitet yoxdur. O insan da yox olduğu halda ehtimal var ki, xəstəliyi yüngül keçirəcəkdir. Deməli, əgər mən düzgün başa düşürəmsə, əgər konkret ə, bir şəxs peyvənd olunursa bu o demək deyil ki, o yoluxmayacaq. Yolxa bilər, amma 1. çox yüngül formada keçirir. 2. ölüm riski çox aşağı düşür. Hətta evet. mən deyə bilərdim ki, yəni insan peyvənd olunubsa, Hı. Bu həmin o 97 faizlikdə bu ə, insan həmin virusdan qorunub. Lakin bu demək deyil ki, o mütləq qaydada yoluxmaz. O insanın yoluxma ehtimalı ola bilər və biz adicə götürək ə, digər peyvəndləri. Yəni digər peyvəndlər olananda da belə immunitet var. Sən yoluxduğun halda belə o xəstəliyi yüngül keçəcəksən. Mənim yadımdadır ki, həmin o vaxtı ilə qızılca xəstəliyib, hə. uşaqların arasında yayılmışdı. Peyvənd olunan uşaqlara da yoluxmurdular. Yoluxdusa da belə həmin uşaq o xəstəliyi çox yüngül keçirirdi. Başqa uşaqlar kimi uzun müddət, 20 gün, 1 ay ə. Ə, evdə qalıb, bəzi hallarda biz qızılcanı adi xəstə sayırdıq, lakin ondan ölən uşaqların sayı kifayət qədər çoxdur. Bu gün sevindirici haldır ki, peyvəndin nəticəsində biz bunu hər zaman insanlara bir nümunə gətiririk. Bu gün Azərbaycanda qızılca xəstəliyi qeydə alınmır. Məxmərək ə. yoxdur, polimelit yoxdur. O paraset deyir, svinka dedi, onlar ə. yoxdur. Bütün bunlar nəyin nəticəsidir? Peyvəndin nəticəsi. Bu gün də bizim həyata keçirdiyimiz həmin peyvənd proqramı ə, həyata keçirilən digər addımlarla yanaşı ən effektiv ə, profilaktik bir yoldur. Ümumiyyətlə tibb elmində 20-ci əsrin ən böyük uğuru məhz peyvənd proqramı idi. Peyvəndin kəşf olunması, peyvəndin tətbiq olunması. Deməli, ə, mən ə, yenə də əgər düzgün başa düşürəmsə, peyvənd məsələsinə qayıtmaq istəyirəm. Niyə bu barədə danışmaq istəyirəm? İşarəsindəki məhz bizdə müəyyən o tədbirlərin pandemiya ilə bağlı tədbirlərin həyata keçirilməsi və rəqəmlərə, yoluxma rəqəmlərini dünya ilə fərq fərqə qoyub baxanda başa düşürdüm ki, dərhal bəli bizdə rəqəmlər aşağıdır və onda belə şəkil ki, strategiyamız düzgün gedir. Və əgər biz peyvənd siyasətini də bu istiqamətdə, bu strategiya ilə aparırıqsa, bu həm də o deməkdirmi ki, qısa bir zamanda əgər peyvənd prosesinə biz adi vətəndaşlar da dövlətin dədiyi kimi qaydada, normal yanarsaq, hər şey qaydasında eləsək, biz rəqəmləri bir qayda olaraq minimumda saxlaya bilərik. Nazirlər Kabineti tərəfindən yaradılmış operativ qərargahın 2020-ci ilin artıq ortalarında hazırladığı, üzərində işlədiyi peyvənd strategiyası mm -hmm. məhz onu nəzərdə tuturdu ki, bizim ən effektiv atıla bilən ad, profilaktik addımlarımızdan biri məhz peyvənddir. Mm -hmm. Yəni peyvənd istehsalı başlayandan sonra Azərbaycan peyvəndi əldə edərək hansı tədbirləri görməli? Mm -hmm. Biz ə, Bu təkcə bizim qiymətləndirməmiz deyil. Yenə də təkrarlamaq istəyirəm Hı. ki, beynəlxalq təşkilatlar, Ümumdünya Səhiyyə Təşkilatı həmişə bizim strategiyamızı digər ölkələrə nümunə göstərmiş və bu gün biz artıq dekabr ayının sonunda Nazirlər Kabineti tərəfindən təsdiqlənmiş, operativ qərargah tərəfindən təsdiqləmiş peyvənd strategiyasına uyğun olaraq yanvarda biz artıq 1-ci qrup Yəni hədəf qrupu birinci qrup insanlardan peyvəndə başla. Bu həkimlər idi, tibb işçiləri idi. Və indi artıq ikinci qrup, ikinci mərhələdəyik. Artıq 65 yaşından yuxarı insanlar peyvənd olunurlar. Eyni zamanda hüquq mühafizə orqanlarının işçiləri. Yəni bu bu addımlar, bu görülən işlər təsdiqlənmiş böyük tədbirlər planının bir hissəsidir. Və mən əminəm ki bizə qarşımızda qoy qarşımızda qoyduğu bu hədəflərə çatsaq, yəni bu ə, indikatorlar həyata keçirsək, yəni planlaşdırdığımız kimi 1-ci, 2-ci, 3-cü mərhələ peyvənd proqramı uğurla həyata keçirsək, bizim bu günə qədər addığımız profilaktik tədbirlərlə yanaşıb bu əlbəttə 1 aydan 2 aydan sonram deyil, lakin böyük bir əhalinin, böyük bir qrup əhalinin məs COVID-ə qarşı ə, qorunmasını təmin edəcək dediyimiz o kollektiv immunitet ki biz deyirik ki 70% olduğu halda artıq virusun yaşama imkanını yoxdur və virus istənilən halda bizim həyatımızdan kənar olacaq. Buna bütün dünya bu gün can atır və biz bunu etsək, əlbəttə bizim maksimum məqsədimiz bu gün əgər insanlar yoluxaraq sonradan təbii immunitet əldə edirdilərsə və müəyyən qədər qorunmuş sayılırdılarsa, biz bu gün olaraq aktiv şəkildə biz insanları bu xəstəliyə qarşı immunitet yaradırıq. Mən əminəm ki biz əgər bu proqramı İndi onu planlaşdırdığımız onun planlaşdırdığımızı həyata keçirsək, biz əvvəlki kimi düz düzgün siyasətimizi həyata keçirərək, yəni bütün ölkələrlə bərabər, yəni bəlkə də bu xəstəliyə qarşı qalıb olan birinci ölkələrdən olacağıq. Düzdür, peyvənd və peyvəndləşmə ə, mütləqdir. Amma bir qayda olaraq bizim o həm şəhər artıq alışdığımız o üç qızıl qayda var: sosial məsafə, gigiyena və təbii ki, Bəli. maska peyvəndləmə strategiyası, peyvəndləmə əməliyyatı da başa çatandan sonra bu o deməkdir ki, biz artıq Maskaya da sağ ol deyə bilərik ki gigiyenik vasitələrlə də sağ oluya bilər, yoxsa bu qaydalar hələ də davam etməəlidir. Bu qaydalar eyni qaydada, eyni gücdə davam etdirilməlidir. Hətta deyə bilərəm ki, bu peyvənd proqramının tətbiqi zamanı 2 doza ki peyvənd vurulur, Hı -hı. birinci doza vurulur, insana sonra 28 gündən sonra ikinci doza vurulur. Həmin müddətdə insanların özünü qoruması ə, məsuliyyəti daha da çox olmalıdır. Yəni insan birinci peyvəndi alıbsa O demək o, o hələ də həssasdır virusa. Ona görə də ikinci ikinci dozanı, yəni dövlət bunu bu gün çətin bir şəraitdə əldə edir, insanlara pulsu olaraq vurur. İkinci dozanı alana qədər insanlar mütləq özlərini qorumalıdır. İkinci dozu peyvəndə alandan sonra da mütləq qaydada sosial məsafə, ə, maskaların və gigiyena bu bizim nəhayət ki bu virusa, ümumiyyətlə gigiyena qaydalarının əməl olunması bütün xəstəliklərə qarşı bir tədbirdir. Lakin maska və sosial məsafə İnsanın immuniteti olduğu halda da belə mütləq həml olunmalıdır. Biz bu gün də deyirik ki, immun əgər peyvənd olmuş insan, o demək deyil ki, o yoluxmayacaq. O mütləq qaydada sonradan da həmin bu qaydaları əməl etməli, sosial məsafə saxlamalı, maska geyinməlidir. Eyni zamanda məsələ ondadır ki, biz həmişə sosial səfərblik, biz həmrəlikdən danışırıq. Yəni bu həmrəliyi biz böyük vətən müharibəsi zamanı hər iki cəfədə mübarizə müharibə apararkən bizim fədakâr həkimlərimiz həm ön cəfədə, həm arxa cəfədə və insanlarımızın ə, yüksək səviyyəli davranışı nəticəsində biz həm o cəfədə qalib olduq, həm də bu cəfədə öz müharibə mübarizəmizi uğurla davam etdirdik. Onun üçün bu gündə peyment olunmuş immuniteti olan insanlar da belə həm öz sağlamlığı, həm digər insanın sağlamlığı eyni zamanda bu gün bizim ə, əsas Ə, gücümüz olan sosial həmrə həmrəyliyimizi, milli həmrəyliyimizi mütləq qaydada tətbiq etməli, göstərməli və maska, sosial ə, məsafə qaydalarını unutmamalıyıq. Bu yolla bayaqki sualın tətbiqi ki, biz əgər peyvəndi eləsək, biz bu uğurumuzu davam etdirəcək, bəli, etdirəcək. Yalnız və yalnız biz bu gün əhalimiz arasında ə, müşahidə etdiyimiz yüksək davranış qaydalarını əməl etmək bu səviyyəni saxlaya bilsək, insanlar bu gün necə hər yerdə biz bu gün gedirik restoranlara, bayırda görürük ki, insanlar maska geyinir, sosial məsafə saxlayır. Bunu əməl etsək, mən əminəm ki, Azərbaycan bu gün digər ölkələrlə müqayisədə həm ə, yoluxma səviyyəsinə görə, həm ə, Mənim bir ə, digər parametrlə görə qabaqcıl yerləri tutursa ona da davam etdirəcək. Yəni mütləq qaydada insanlara müraciətimiz ondan ibarətdir ki, yəni heç immunitetin olması, peyvənd olunmasından asılı olmayaraq ə, maskanın giyin taxılması və sosial məsafənin saxlanması bu qızıl qayda olaraq son günə qədər davam edəcəkdir. Deməli hər bir halda maska bizim garderobumuzun dəyişən, amma dəyişməz eyni zamanda bir şey, <laughs> elementidir. Mütləq çəkdən, biz bu ə, pandemiya qalib gələənə qədər bütün dünya ə, onu böyük bir faktda qeyd etdim ki, birinci gündən möhtərəm cənab prezidentimiz biz həm birlikdə güclük siyasətini, onun hə. şüarı bizim üçün bir ə, böyük bir şüar, bizim üçün bir ə, gələcək işıq kimi olduğu halda belə Bir müddətdən sonra Azərbaycanın beynəlxalq platformalarda həyata keçirdiyi siyasət, irəli sürdüyü siyasətdən tətbiqindən sonra bütün dünya biz birlikdə güclüyü şüarının tətbiqinə başladı. Hamsanladı ki, ölkələr əgər birlikdə həmrək olub mübarizə aparsalar nəyəsə nail olacaq. Yalnızlar isə sərhədlər bağlanırdı, müəyyən uçuşlar. Yəni bu izolyasiya qaydaları mütləq idi, lakin ə, bu həmrəylik yenə də sonunda bizi qalib edəcəkdir. Ölkələr demişkən, Bir qayda olaraq bu peyvənd məsələsi ilə bağlı məqamlar artıq bütün dünyada bu informasiya yayılanda elə ölkələr var idi ki, onlar ölkə əhalisinin sayından qat-qat çox peyvənd almağa başladı və etraf elə El, ölkələr də var ki, onların əhali sayı imkanları onlara kifayət qədər peyvənd almağa imkan vermədi. Yenə də ikili standart. Yenə də ki. Yenə də ikili standart. Yenə də o yanaşma, equation yanaşma, özünü çox siləmə və fəxr hissi ilə qeyd edə bilərik ki, möhtərm cənab prezidentimizin hələ keçən il beynəlxalq təşkilat olan Global Alliance, vaksin immunitlaşdırma üzrə Global Alliance tərəfindən təşəbbüslə irəli sürülmüş Covax təşəbbüsünə qoşulması məhz Azərbaycan bu gün də və dünən də həyata keçirdiyi həmin o humanizm siyasətinin bir nümunəsi idi ki, biz bütün ölkələri birləşib peyvənd peyvəndlə təmin olunma siyasətinə dəstək olmağa çağırdıq. Azərbaycan bu gündə Qavi Alyansında iştirak edir və Azərbaycanın peyvənd alınması ilə yanaşı digər ölkələrin peyvənd əldə olunmasına bilavasitə yardım edir. Biz o qoşulmaqla, oradan peyvənd almaqla, o təşəbbüse qoşulmaqla digər ölkələrin peyvəndlə təmin olunmasını arzu edirik və buna kömək edirik. Lakin bir sıra ölkələr Kanada, digər Avropa ölkələrində əhalinin sayına tələb olunan peyvənddən də çox peyvənd alır. Amma elə ölkələr var ki, onlar heç peyvəndin əldə olunmasını belə proqnozlaşdıra bilmir. Onun üçün Azərbaycanın bu humanist siyasəti, cənab prezidentin dəfələrlə qeyd etdiyi kimi, istər siyasətdə, istər iqtisadiyyatda bizim humanist və sosial siyasətimiz bu gün bütün dünyada bir nümunə kimi qəbul olunur və əminəm ki, digər ölkələr üçün də gecikə tezi buna icra etmək lazım olacaq. Mən minnətdaramsa Solta mə'əm. Çox sağ olun məlumatlarınıza görə. Siz sağ olun, Oğurlar. təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Biz bir müharibədə qalib geldik. Söhbət Vətən müharibəsinə gedir. Hamımızın yadda necə hamılıqla bir yerdə idik. İkinci müharibəmiz hələ davam elir. Söhbət təbii ki, pandemiyadan və COVID-19-a qarşı apardığımız müharibədən gedir. Yenə də burada da hamılıqla bir yerdə silahlansaq, maskayla, kiyik vasitələrlə, sosial məsafə ilə və peyvədən onda bu düşmənə də asanlıqla qələbə gələ bilərik. Əsas həqiqətən də bir yerdə olmaq lazımdır. Salamat qal. Əsas odur.